gördük siz, əziz tamaşaçılar. Xoş gördük. Salam, əziz Bakı. Sabahın xeyir doğma Bakı. Sən gözəllər şəhərisən, gözəl Bakı. Bəli, Bakının bu sabahında beləcə sizinlə baxdıqca baxılan ATV kanalında görüşürük. Xoş gördük hər birinizi. Köhnə Bakı ansamblı, sabahınız xeyir olsun. Əliman, sabahınız xeyir olsun hər biriniz. Əziz tamaşaçılar, sabah erkən Bakı bir sabahın xeyir. Bakı hər birinizə pozitiv bir sabahın xeyri ilə başlayır ATV kanalı adını olaraq və biz də bugün ondan sonra veriliş komandası sizin üçün özəl bir veriliş hazırladıq. Studiya həmin studiyada, amma dekorasiyamızı da biraz dəyişiklik etdi. Aparıcı da həmin aparıcıdır. Amma qonaqlarımız tamam başqadır. Qonaqlarımız, fərqli-fərqli qonaqları bura dəvət etdik. Bugün Muğam adına olan böyük bir veriliş hazırladıq. Azərbaycan muğamı bütün dünyada tanınır, sevilir, təbliğ olunur dövlət səviyyəsində və təbliğ olunmaqdadır. Və biz də sevə-sevə, bəli, bugün muğamımızı, bizim milli musiqimizi bol-bol sizə və geniş bir tərzdə sizə təqdim etmək istərdik. Əziz tamaşaçılar, xoş gördük hər birinizi və artıq başlayaq, qonaqlarımız artıq hazır yerində və bir-bir onları təqdim edəcəyim. Bugün bura xanəndələr dəvət etdik, böyük bir səsə, böyük cəhpazona və muğam ustadlığını ustadcasına ifa etməyi bacaran müğənnilər, sənətkarlar dəvət etdik ki, onların içində xalq artisti Simarə xanım İmanova buradadır. İlk mahnısı ilə bura təşrif buyurur, buyurun. Və Simarə xanımın ifasında ilk mahnını işləyəcək hazırda. Əziz tamaşaçılar, canlı ifalar bol-bol olacaq. Gəlin bərabər dinləyək və bugün milli musiqimizdən bol-bol zəvq alaq.
xoş gəlmisiniz. Səfa gətirin Simarə xanım. Gəlin burada lütfən əyləşin. Yəni sizə rahat olun hər hansı bir yerdə. Bu gün studiyamız özəl olaraq bəzəndi. Əlbəttə ki, bu gün mən bir dəfə nəzərinizə çatdırmaq istəyirəm. Bu gün muğamımızı, bu gün bizim milli musiqimizi bol-bol təbliğ edəcəyik. Bol-bol. Yəni hər zaman təbliğ etdik. Çünki artıq 3 aydan yuxarıdır biz sizinlə görüşürük. Hər həftə içi, hər gün və hər zaman da çalışıb milli musiqimizi sizə bol-bol təqdim edək və bu gün də sizə bizim milli musiqimizi təmsil edənlərdən biri xalq artisti Simarə xanımı dəvət edirəm. Simarə xanım, xoş gəlmisiniz, səfa gətirmisiniz. O mikrofonu lütfən götürün, qoy sizin yanınızda olsun və daha bir milli musiqimizi təqdim edənlərdən daha birini sizin nəzərinizə çatdırmaq istərdim. Qoçaq Əsgərov da bura dəvət edək, əziz tamaşaçılar, qoy o da gəlsin. Qoçaq, bura lütfən. Buradan lütfən bura xoş gəlmiş, səfa gətirmişsiniz. Gəlin, əyləşin burada. Xoş gəlmişsiniz. Mikrofonu götürün. Əyləşin lütfən. Xoş gəlmiş, səfa gətirmiş. Sabahınız da xeyir olsun sizin. Çox sağ olun, təşəkkür edirəm. Var olun, dəvət etmişsiniz, minnətdarlığımızı bildirin. Əstəğfirullah, hər zaman istərik ki, burada musiqi və ən əsası budur ki, canlı ifaları bacaran sənətkarları, müğənniləri bura dəvət edək və bu gündə onların içində siz varsınız. Və daha bir qonağımızı bura dəvət etmək istəyirəm. Və bu da yenə də öz deyəm, ifası və əsası budur ki, Alim Qasımov kimi böyük sənətkarın yəni, əlindən su içən, yəni belə deyirlər adətən, yəni, hər bir müğənniyə bu nəsib olmur. Mütəllim Dəmirova da bura dəvət etmək istəyirik. Mütəllim, bura buyur, lütfən. Bura. Və bir canlı ifa istəyirik səndən, sabah erkən bir canlı ifa ilə bu dəqiqə orada əyləşirsən, yəni ayaq dayanırsan, yəni fərq artıq, yəni seçim sənindir. Gəlin bir mahnı eşidək mütəllimdən, ondan sonra isə söhbətimiz davam edəcək. Başlayaq, hazırdır hər şey. Aha, okey, başladıq. Perişan dediler yer. Sümbülün
dərhal əhli Gülün hal perişan dey dərhal əhli Ey üçün şəhlə bu perişan dedilər Düşmənin adını aşıqlərə sordum ki nədir Adımız əgər Alim Qasımı bu dəqiqə seyr edirsə, bəlkə də çox razı qaldı bu ifadan, çox razı qaldı. Yəni, ifadan tərzdən də bəllidir o dəqiqə. Müsəllim, lütfən əyləş, lütfən. Xoş gəlmişsin, sən mikrofonu götür, xoş gəlmiş, səfa gəlmişsin. Mən sən deyirəm, çünki burada həm yaşda böyük, həm də ərk eləyib sən deyirəm hamınıza. Sabahınız xeyir olsun. Sabahınız xeyir olsun. Və bütün dinləyiciləri, tamaşaçıları, sabahları xeyir olsun, xeyirli, uğurlu olsun. Sizin də sabahınız xeyir olsun ki. Hər vaxtınız xeyir olsun. Sahib bizi dəvət elədiniz bura. Əstəfir, borcumuz, təşəkkür edirəm sizlərə. Borcumuzdur və mən bəyəndim. Mən burada nə var onu deyirəm. Ya, daha yerə heç nə demirəm. Bəyəndim. Yəni o dəqiqə görünür ki, ustad dərsi keçmir, o dəqiqə özünü göstərir. Yəni səhər-səhərdir.
Simar xan düzdür. Yəni sər-sərdi Yusuf müəllim. Yəni başa düşürəm çətindir. Böyük ustadlarımızdan bu efir qarşısında yəni dinləyirlərsə onlardan üzr istəyirəm. Nə əgər əksikliklərimiz varsa bağışlasınlar bizi. Sər-sər. Ən böyük əlbəttə ki ən böyük müəllim ustad orada bu dəqiqə bir ekrana qarşı əyləşib o bəyənibsə ən əsas onun fikridir. Yəni Alim Qasımovun fikri çünki çox böyük ustadımız hər zamanda sənətinə böyük hörmətim var. Nə zamansa burada gözləyir ustadımızı. Bəzən elə müğənnilər onlara ustad deyirəm. Mən bu qoçaq qardaşım, mənim tələbə yoldaşım Simara xan, həmçinin tələbə yoldaşlarım olub. A, tələbə yoldaşı olmuşsunuz. Ha, nə yaxşı. Ha, tələbə yoldaşlar. Doğrudan bir-birimizdən xəbərsiz. Mən də bizə baxan tamaşaçılarımızın sabahları xeyirli açılsın. Və sizin Yusif bəy bu verilişinizi təbrik eləyirəm. Siz hər bir vaxt, yəni hansı verilişi aparmısınızsa, yəni çox səviyyəli, samballı, yəni uzun ömürlü olsun. Burada həmişə səviyyəli, samballı müğənnilər gəlir. Yəni, doğrudan çox gözəl. Bugün heç mən çoxdan da demək olar kimi təlimi görmürdüm. Böyük bir savab qazandınız. Və o cümlədən ustadlardan söhbət düşdü. Bizim ustadlarımızın Allah canlarını sağ eləsin. Alim Qasımovun və Alim Qasımovun ustadı Ağaxan Abdullayev mənim ustadım, mənim ustadım. Bəli, Əlibaba Məmmədov. Bəli, bəli, bütün ustadlar Arif bəli, Arif müəllimin, Əlibaba müəllimin və mənim ustadım Ağaxan Abdullayevin Allah canını sağ eləsin. Ona Allahdan can sağlığı, Allahdan şəfa diləyirəm və həmişə səhnəmizdə olsunlar. Amin. Həmişə belə tələbələr yetişdirsinlər. Yetişdirsin və o yetişdirici müəllim heç kəs bu dünyanı tutub qalmır. Amma ondan sonra yetişdirdiyi tələbələr onun sənətini davam etdirir. Bəli, bu gün biz yəni onların demək olar ki, yəni onların yetişdirdiyi bir bəli, sənətlərinə davam eləyirik və həmişə də biz ustadlarımıza borcluyuq. Hər bir vaxt onlardan öyrənirik. Allah var eləsin hər birini. Hər sahədə bu var. Bəli. Hər sahədə, yəni hər bir peşə ustaddan Bilirsiniz, Yusif bəy, yəni muğam sənəti elə bir sənətdir ki, yəni bu sənətdə ustad görməsən, bəli. Bu mümkünsüzdür. Bu artıq belə həvəskar bir tərzdir. Bəli, yəni bir var həvəskar olsun, bəli. Bir var ki, yəni sən muğamı dərindən, sən məktəb görəsən, yəni sənin ustadın olsun, bəli, sən ondan bəli. Görəsən, götürəsən, öyrənəsən. Hər bir vaxt, indi deyirəm ki, biz bugün düzdür, artıq dövlət tərəfindən, yəni təbii. Ad almış bir sənət adamı kimi, amma inandırım sizi, biz hər bir vaxt çalışırıq ki, öyrənək. Əlbəttə yəni, biz bəli. Özümüz tələbə yetişdirə-yetişdirə, mən hal-hazırda İncə Sənət Universitetində... Bu barədə biz geniş məlumat verdik, geniş söhbətimiz bəli, danışarıq, olacaq. Buyurun. Geniş söhbətimiz olacaq buyurun. Simara xanım və hazırda isə daha bir müğənnimizi, daha bir nəğməli xanəndəmizi bura dəvət etmək istəyirəm. O dəfələrlə qonağımız olub və hər zamanda olacaq. Çünki səhnəmizin gənc məcnunu, bəli, səhnəmizin gənc məcnunu Elnur Zeynalov buradadır. Elnur, xoş gəlmişsən. Səndən bir mahnı eşidirik bu dəqiqə. Aşkın benim gel
sevgidir yer bilmirəm gülüm yer. Sen mənə sənə yedin üstünü bu sevgini yen ahırı yaz gözünden yen. Bu sevgini yen ahırı yaz gözünden yen. Ahı niye sevdin birbirimin yüzü. Kismetim var yar necedir üzülüm. Gel beni yönetme özün özün. Bakın da
Təşəkkür edirəm Elnur. Xoş gəlmisən. Əyləş bu divanda lütfən. Orada əyləş lütfən. Xoş gəlib, səfa gətirmisən. Yəni bu gün canlı ifaları boldur əziz tamaşaçılar və daha bir qonağımız burdadır. Yadıma gəlir. Bir dəfə, iki dəfə qonağımız olub studiyamızda və çox bəyəniliblər onun yəni ifasını, tərzini, yəni ifasını, ən əsası o səhnə mədəniyyətini. Bu dəqiqə bura gənc muğam ustadlarımızdan, gənc muğam ifaçılarımızdan biri Səbinə Ərəblini dəvət. Səbinə xanım, gəlin burada əyləşin, lütfən. Xoş gəlib, səfa gətirmişsiniz. Burada əyləşin lütfən Səbinə xanım. Burada kresla lütfən əyləşin. Xoş gəlmisiniz. Burada mikrofona götürün. Xoş gəlib, səfa gətirmisiniz Səbinə xanım. Təşəkkür edirəm. Salam verirəm tamaşaçılara sizi. Çox sağ olun ki, dəvət eləmişsiniz. Nə gözəl. Səbinə xanım, yaxında ana oldunuz. Yəni bu doğrudan da xoş bir şeydir. Hər bir qadın üçün, hər bir müğənni üçün və mən sizi ürəkdən təbrik edirəm və hər zaman studiyamızda görməyi çox sevinirəm. Çox sevinirəm Səbinə xanım. Bugün burada əziz tamaşaçılar, yəni gəlin bir ümumilik göstərək, ümumi plan deyirlər də bizim bu qonaqlarımız. Doğrudan da mükəmməl ifalar, mükəmməl səs burdadır. Yəni 5 böyük səsi bura dəvət etdik. Hər biriniz xoş gəlmişsiniz. Muğam Azərbaycan yəni musiqisinin əsası, Azərbaycan musiqisinin belə deyək də köküdür və bugün muğamımız təbliğ olunur bütün dünyada. Qoçaq bəy, mən sizə olacaq sualım, çünki muğamı demək olar ki, nə qədər ölkədə təmsil etmişsiniz və hansı şirkətlərlə iş birliyiniz var? Bu barədə istəyərdik, məlumat verəsiniz bizə. Mən bu vaxta kimi 52 solo konsert vermişəm dünyada və 4 albom bıraxmışam, ikisi İtaliyada çıxıb. Bu Palmer Records-da çıxıb. Selmi, bəli, Selmi şirkətində, biri Arc Music şirkətində, İngiltərədə buraxılıbdır. Və hətta 90 min nüsxədə o CD-lər satılıbdır. Və hal-hazırda da öz bu peşəmizlə bağlı üzərimizdə işləyirik və inşallah konsertlərlə bağlı böyük işlərimiz olacaq qarşıda. Qarşıda gözləyir tamaşaçıları, yəni dinləyiciləri gözləyir yeni layihələr, yeni konsertlər. Bu yenə xaricilə əlaqəlidir, yoxsa ki, yəni ölkə daxili? Yox, mən hər zaman xarici ölkələrə üst tuturam. Təbii ki, konsertlərimiz var bir çox ölkələrdə. İnşallah bu il yəqin ki, düşərli olar hər birimizə və həmçün də mənim üçün düşərli olsun bu il arzu edirəm. Və bir neçə konsertlərimiz var. Artıq o şey var. Avropada, yəni okeanı otayında. Bəli, yəni. MDB ölkələri. Var. MDB ölkələrində mən ümumiyyətlə bu Sovet ölkələri içərisində, yəni Moskvada ya Leningradda mən olmamışam. Yəni olmuşam, konsert proqramında olmamışam. Təbii ki, bu yaxında artıq işlər gedir. Sankt-Peterburqda yəqin ki, ola bilsin ki, onlar tərəfindən dəvət almışam. Bizi Avropada bir festivalda görüb dəvət edibdilər artıq yəqin ki, bu yaxınlarda olacaq. VOMAD festivalı idi? Hansı festival idi o? Bu VOMAD festivaldı. VOMAD festivalı dünyada brand markalı bir festivaldı, belə deyilə. Yəni, bir, iki, orada üç... etnik musiqi səs, etno musiqi səs. Yox, orada, yəni o festivalda Madonna'nın konsertləri olubdu. Bəli. Məsəl üçün, şərq musiqisindən bizim... belə deyək də, yəni dünya musiqisinin incilərindən, yəni özünə məxsus ifa tərzi olan Ravi Shankar'ın konserti olub o konsertlərdə və həmçinin bizim böyük sənətkarımız Alim müəllim olubdu, xalq artistimiz Nəzakət Teymurov olubdu o konsertlər VOMAD festivalında və təbii ki, bunun öncəliklə qeyd edim ki, biz mütəmadi olaraq o kampaniyalarla işləyirik, yəni bir çox festivallarla və bir çox kampaniyalarla. Nə yaxşı, tək olsun, yaxşı festivallar olsun və hər biriniz, yəni hər bir Azərbaycanlı vətəndaş, Azərbaycan musiqisinin təmsilçisi, beləcə Azərbaycanı yüksək səviyyədə təmsil etsin. Elə də Simara xanım, Şərq bülbülü deyirlər sizə də, Simara xanım, elə bir Özbəkistanda, yəni orada sizə bu adı sizə verdilər, eləmi? Bəli, ilk dəfə, deməli, 97-ci ildə Özbəkistanın Səmərqənd şəhərində keçirilirdi Şərq Taranələri Festivalı. Deməli, 46 ölkə, yəni musiqiçiləri arasında
ilk Grand Prix mükafatı, yəni Azərbaycandan qurban Allaha çox şükürlər olsun. Mən layiq görüldüm və deməli keçən il bir qonaq kimi Mədəniyyət və Turizm Nazirliyinin xətti ilə məni deməli bu festivalın yubiley ərəfəsinə dəvət etdilər. Biz mən yəni orada iştirak elədim. Çox gözəl, yəni o anları bir daha xatırladım. Azərbaycandan bizdən getmişdi deməli təyyar orada iştirak elədi. Və çox gözəl həddindən artıq demək olar ki, biraz da maştab böyümüşdü. Bəli. Yəni, haradasa 72 ölkə iştirak eləyirdi. Ay, yəni, o qədər gözəl idi. İnandırım sizi ki... Qran Prini siz aldınız da orada. Qran Prini özü Azərbaycandan... 97-ci ildə, bəli. 97-ci ildə, yəni Azərbaycandan Qran Prini mən... aldım. Yəni bu o anları doğrudan da. İnşallah. Yəni hər il keçirilir də o bəli, hər. Bəli, 2 ildən bir keçirilir. Demək olar ki, Azərbaycandan bütün yəni tanınmış sənət adamları hamısı orada iştirak eləyib. Yəni hər birisi də yəni doğrudan Azərbaycana orada dedilər ki, biz həmişə çalışırıq ki, Azərbaycana çox böyük önəm verək. Bilirsiniz, Yusif bəy bizim muğamımız. Harda olursa olsun, bizim xalq musiqimiz öz sözünü deyir. Həmişə yüksək səviyyədə yəni öz yerini göstərir. Mənə elə gəlir ki, Azərbaycan muğamının qarşısında, yəni o birisi... Bütün dünya muğamının başəyir. Bəli, bütün dünya başəyir. Yəni həmişə də... diqqətdədir. Həmişə də diqqətdədir. Buna görə biz dövlətimizə təşəkkürümüzü bildiririk. Sağ olsun dövlətimiz ki, bizim muğamımıza bu qədər dəyər var, bu qədər qiymət var. Yəni, mənim yadıma gəlir ki, mənim vaxtımda biz sənətə gələndə o vaxtlar heç bir valideyn istəmirdi ki, öz evladı artist müğənni olsun. Yəni, incəsənətin hansısa bir sahəsinə gəlsin. Amma bugün şükürlər olsun, nə qədər yaxşıdır. Yəni, heç bir istedad ölmür və dəstək olur əksinə. Yəni, valideyn tərəfindən böyük dəstək göstərilir. Yəni, bu da sevindirici bir çox haldır. Sevindirici, çox sevindirici. Çox sevinirik əslində buna. Əziz tamaşaçılar, ondan sonra verilişi davam edir. Hazırda isə zamanı gəlilsin nəzərinizə sponsorları çatdırım. Belə ki... Bəli, əziz tamaşaçılar, ondan sonra verilişinin baş sponsoru Üstad Kalbasa Fəsəsliləri, çeşidləri müxtəlif, son texnologiya ilə hazırlandı. Dadlı, ləzzətli marketlərimizdə var. Gedin, alın, sindin. Ondan sonra verişi Yusif belə dedi, istəyin, görün, dadından doyacaqsınız, yoxsa yox. Çünki Üstad Kalbasa Fəsəsliləri çox ləzzətli, çox dadlı və mən hər zaman deyirəm, hər birində əlimi qoymaram. Çünki bilirsiniz ki, son dərəcə qidalanmama, son dərəcə böyük diqqət yetirirəm və hər məhsulu yemərəm. Üstad Kalbasa Fəsəsliləri həqiqətən də dadlı, ləzzətli, yeyin, nuş olsun. Çeşidləri müxtəlifdir, Pəriz, Çayna, Lübiçinska, Doktorska, Həvəskar, Toyuq. Üstəlik Üstad Kalbasa Fəsəslilərinin içində Qafqaz səsləri var ki, çox dadlı, çox ləzzətlidir. Səhər qəhvaltısına nuş eləyin. Təşəkkürlər baş sponsorun Üstad Kalbasa Fəsəslilərinə və... Hələ narpir bezləri. Balaca balalarımız üçün çox vacib, çox önəmli. Çünki balaca vaxtdan ta, yox, bu vaxta qədər yox, tam müəyyən bir vaxta qədər hələ narpir bezləri bizim balaca balalarımız üçün çox vacibdir, çox önəmli. Çünki sağlam nəsillər hələ narpir bezləri ilə böyüyərlər. Çünki hələ narpir bezləri bizim balaca balalarımız əhatə edərlər. Onlar da gün ərzində özləri rahat hiss edərlər. Gün ərzində rahat oynayarlar, əylənərlər və axşamları da rahat yatarlar. Siz analarda gecələrində rahat, narahat olmazsınız. Bax, bu yüzdən hələ narpir bezləri bizim balaca balalarımız üçün çox vacib, çox önəmlidir. Bəli, növbədə isə Yasna Solnuşka məhsulları. Dadlı, ləzzətli. Bir şey söyləyim ki, onların içində 4, 5 və 7 nömrələr üstündə olan, rəqəmlər olan Yasna Solnuşka məhsulları. Bilirsiniz ki, vitamin və minerallarla zəngindir və tərkibində dənli paxlalı bitkilər çoxdur. 4 olanda 4 dənli paxlalı bitkilər var, 5-də 5 dənli paxlalı bitkilər, 7-də isə 7 dənli paxlalı bitkilər. Bunlar arpa, çovdara, yulaf, buğda, qarabaşaq,
darı və digərləri var ki, bunlar insan orqanizminə çox faydalıdır və mədə bağırsaq traktında çox müsbət təsiri bağışlayır və diyetə riayət edən insanlar üçün yaz və solunçqa məhsulları çox vacib, çox önəmlidir. Nuş eləyin və nəticəsini siz görəcəksiniz, sətdüstəni mənə çox sağ ol da deyəcəksiniz. O ki, qaldı Allah duş günları, onlar da cürbəcür bişintilərdə çox vacibdir, əziz xanımlar. Cürbəcürlər, bişintilər, yəni xəmir işlərində Allah duş günlarının çox sizə faydası dəyə bilər. O ki, qaldı bu Allah duş günlarına, bax bunlar mehman usta gələndə artıq bişirdi. Yəni burada çox qəşəng dadlı aladiyalar bişirdi bizə və ən vacibi odur ki, aladiyalarına artıq heç bir şey əlavə etmək lazımdır bunlara. Yəni su qat və süd qatsan, su qatmış olsanız artıq xəmir hazırdır, gözəl aladiyalarla bişirə bilərsiniz və bunlardan başqa aladiyaların kekslərş olanları var və cürbəcür başqa bişintilərş olanları var ki, bunlardan alın istifadə edin, çox dadlı, çox ləzzətlidir. Kekslər, bulkalar, pirojnalar, daha nələr, yəni piroqlar, blinçiklar bişirin, nuş olsun. Hazırda isə bağlanıq reklamlara, reklamdan sonra isə daha nələr olacaq, maraqlı olacaq, kanalı çevirməyin. Ondan sonra da Qoşaq Əsgərov, Sima Reymanova, Mütəllim Dəmirov, Səbinə Ərəbli və Elnur Zeynalovdan əsr sənət nümayişi, möhtəşəm ifalar, maraqlı söhbətlər. Birazdan ondan sonra da... Açılınca gecələr köyündən üzü gülsün bizə bəlkə məhtabanımızın nazənin huri qalər bürüyüb dünyaya bundan artıq Mən
bir şair Azərbaycan. Thank you.
olsun qoçaq. Doğrudan qoçaqcasını ifa etdin qoçaq. Halal olsun. Yəni doğrudan mən burdan bax sualım dördüncüdə də olacaq. Muğam ifası yəni eyni adlandırmaq olmaz. Hər bir də belə deyək xanəndə özünə məxsus bir tərzdə ifası. Mən elə bax Səbin istəyirəm sən cavab verəsən. Çünki belə deyək də lütfən mikrofonu verin Səbinə xanıma. Səbinə hər bir müğənni özünə məxsus tərzdə muğamı ifa edir. Sən ifan tamam başqa, təşəkkür. Simarə xanımın ifası tamam başqa, Elnurun ifası tamam başqa. Qoçağı bu dəqiqə tamam. Aşkım ki mən qoçağı sən başqa tərzdə eşitdim. Yəni belə desək ki, qoçağın ifası ilə təşəkkür mütəllim sənin ifan biraz fərqlidir, deyilmi uşaqlar? Yəni belə desək, yəni fərqli ifalar var burada. Fərqli. Və Səbinə və bu ifaların içində sənin ifan nə qədər fərqlidir? O qədər Səbinə susqun, o qədər ayıl, o qədər arada uşaqlar yox. Yalnız ifa etsin. Hə. Nə bilim, onu yaxın tamaşaçılar daha yaxşı görür, daha yaxşı bilir. Hər an təbii ki, öz yolu var, öz stili var. Nə deyim? Bax, sən müəllimin, belə deyək də, sənə sənət yolu göstərən müəllimin. Sənin ifalarını deyir ki, çalış Səbinə. Falan, belə də, falan böyük sənətkarın tərzində ifa et. Falan onun tərzi ilə daha çox bəhrələn. Təbii ki, bütün sənətkarlarımızdan bəhrələnirik, hamıya qulaq asırıq, hamıdan nəsə öyrənirik. Amma hərənin bir, belə deyək də, kumiri olur da. Hərə bir insanı kumir bilir özünə. Yəni, ondan daha çox nəsə öyrənməyə çalışır. Mən daha çox uşaqlıqdan Şövkət Ələkbərova, Nərminə Məmmədova. Yəni, o yolu daha çox Şövkət sevmişəm. Xanım, Şövkət xanım tərzi. Yəni, Şövkət xanım, ikinci Şövkət xanım gəlmədi də səhnəmiz. Necə ikinci Zeynəb xanım gəlmədi, ikinci Şövkət xanım yoxdur. İkinci Rübabə Muradova, valla, məndən valla Simar xanım incimiyində. Doğrudan, hərdən dilə əvəz olunmaz insanlar yoxdur, amma doğrudan da var. İkinci Rübabə Muradova gəlmədi səhnəmizə. Məsələn, ikinci Nəzakət Məmmədova gəlmədi. İkinci, necə deyim sizə, ikinci Zeynəb xanlarova, Allahdan cansağlıq arzu edirəm ona. İkinci Zeynəb xanlarova və hər bir müğənninin də repertuarında bu 10 mahnıları var. Elə bir müğənnin olmaz ki, Zeynəb xanımdan heç olmasa bir dənə mahnı ifa etməsin. Bəli, təbii ki. Və hazırda gələlə Səbin elə. Sənə eşidir, ən yaxşısı. Ən yaxşısı. Buyurun. Sənin daşmaq naran yoxdur, sən ən yaxşı sənin ki, ancaq ifa edəsən. Buyur, buyur Səbinə. Bu sizindir, bu sizindir Səbinə xanım. Və artıq, əziz tamaşaçılar, hazırda Səbinə Rəblidən də bir mahnı eşidəcəyik. Hər şey hazır. Hazır, tar kəman hazırdırsa, başlaya bilərik biz.
Dünkü sər mənzil o zülfü pərişan olmuş Dünkü sər mənzil o zülfü pərişan olmuş Nola görmək asılmasına fərman olmuş Gözəlim qəlbimlə
Təşəkkür edirəm Səbinə. Təşəkkür edirəm. Səsinə sağlıq. Yəni burada Səbinə indi belə desək, ən gənc xanəndə burada sənsən. Yəni biraz yaşlı sözünü işlətməyə biraz yaxşı gəlmə, amma əralda mən sənətdə yaşlı deyəcəyəm də, yəni sənətdə heç yaşlı burada bir səndən Simarə xanım mənim qoçaq bəyələşib. Nə qədər mükəmməldir ifa. Mən şəxsən çox bəyəndim ifanı. Çox, yəni çox sanki Səbinə ilə oturub bu dəqiqədə qiymət verəcəyəm, sanki Milli Konservatoriyaya daxil olur. Bilirsiniz, ümumiyyətlə Azərbaycan ifaçılıq sənətində, yəni ifaçılıq, yəni bu muğamla bağlı qadın ifaçılarda, yəni təbii ki, seçilməlidir. Çünki bu qadındır. Yəni onun ifa tərzində, yəni hiss olunur ki, təbii ki, Azərbaycan xanımıdır, Azərbaycan muğamı səslənir və Azərbaycan xanəndəsidir. Buyur. Bayaq siz dediniz ki, Şövkət xanım kimi, Rübaba xanım kimi. Və bizim izləyən tamaşaçılarımız bilsin ki, Şövkət xanım, Rübaba xanım yetişir, var. Ay, nə gözəl. Çünki Səbinə Rəfilin, Simarə xanım da bəlkə təsdiqlər bunu. Səbinə xanımın səs tembrində, bəli, o Şövkət xanımın da, Rübaba xanımın da o həzinliyi var. Adam istər-istəməz oxuduqca, yəni ləzzət alır, dincəlir. Həqiqətən. Var, yetişir. Ümumiyyətlə, Yusif bəy, bizim muğam ifaçılarında, yəni istər kişilərdə, yəni bəylərdə, istər xanımlarda, hərəsində o, bayaq siz o temaya dəydiniz, yəni, yəni hərəsində bir gözəllik var. Hərəsi, yəni ayrı-ayrı. Fərqlidir. Yəni, səs də elə onda gözəl olur ki, yəni bir-birini yamsılamır. Bax, özünün budur, öz yaradıcılığı var. Bax, bugün yəni, Səbinənin də, yəni mən deməzdim ki, Şövkət Ələkbərova, onun bir başqa yaradıcılığı, düzdür, ondan bəhrələnir. Bəhrələnir. Bizim əlbəttə ki, gözəl sənətkarlarımızdır, karfi sənətkarlarımızdır, amma ondan bəhrələnir. Yəni, bu görün nə qədər gözəldir. Yəni, mən bir dənə ifa eləyə bu söz deyə bilərəm ki, yəni, hər bir insan yəni, oxuyanlardan gedir. Öz xarakterinə görə oxuyur. Xarakterinə görə. Bəli. Mütəli, bu sənin xarakterinlə, misal üçün, qoşacaq, gəl açıqda. Eynidir, yəni, bunların xarakteri eynidir. İkisi eynidir, amma ifa tərzləri fərqli-fərqlidir. Amma yox, mən... Simarə xanım, düz demirəm bu dəqiqə. Hə, elə deyil. Üzr istəyirəm. Yoxsa elədir, deyirəm. Elə baxdın mənə ki, nə dərsən sən? Yox, hər an öz xarakterinə görə oxunuş tərzi var. Amma ifa tərzi. Amma Yusuf bəy, muğam bir dənədir, klassik yoldur. Sözsüz, muğam... Xan Şunski yolu, Arif Babayev yolu, Yaqub Məmmədov yolu. Əlbəttə müəllim yolu, bəli, Axan Abdullayev yolu, Mənsum İbrahimov yolu. Yəni bizim xanəndələrimiz, ustadlarımız çoxdur. Hər birini salamlayıram. Kim nə cür oxuyur, öz dəsti xətti ilə, öz yolu ilə oxuyur. Onu heç kim heç bir iradla düzgün oxusun. Amma muğamımızın bir yolu var, o da klassik. Yəni bu o dövrdən, yəni biz indi Elnur qardaşımız, yəni ustadlarımızın adını çəkdi. Yəni bu o vaxtdan, yəni Cabbar Qaryağdıoğlu, Məşəd Məhəmməd Tərzəliyev, nəm kimlər və s. Yəni onlardan süzülüb gəlib bizlərə, bizlər də onu davam eləyirik. Təbii ki, yəni, bizdən də gələcəkdə inşallah gələcək nəsillərə ötürəcək bu muğamımızı. Yəni inşallah hər halda məhəllə gəlir ki, inşallah. Hər öz üzərində işləyib gözəl ifalar təqdim edəcək xalqımıza. Bu dəqiqə biz Simarə xanımı eşidəcəyik bu dəqiqə. Sonra Qoçaq bəy, sonra siz fikriniz bildirsiniz, yaxşı. Simarə xanımdan bu dəqiqə mahnı eşidəcəyik, yəni tamaşaçılar. Yəni yenə də həzinli, yenə də məxmər bir səs bu dəqiqə. Hər birimizi, ürəyimizi fəth edəcək. Xalq artisti Simarə xanım bu dəqiqə öz mükəmməl ifası ilə. Ondan sonra verilişində. Gəlin, hazırdır hər şey, başlaya bilərik. Gözlerinden gelmiyor
başını revan etmək dilərsən, etmə gil. Bərgi nəsrin üzrəmiş gün zülfünü sən dağıdıb. Aşıqı bir haniman etmək dilərsən, etmə gil, etmə gil. Qaşların qovsun da müşkanın xəbər gün gözləyib. Ay gözləyib. Ay gözü məstan əqdam etmək dilərsən, etmək gün. Samara xanım, təşəkkür edirəm. Hazırda iş zamanı gəldi. Sizin nəzərinizə sponsorları çatdırım, əziz tamaşaçılar. Əziz tamaşaçılar, bəli, ondan sonra verilişinin baş sponsoru Üstad Kalbasa və Səsləri. Dadlı, ləzzətli.
son texnologiya ilə hazırlandı. Çeşidləri müxtəlif marketlərdə var. Alın, yeyin, nuş olsun. Söyləmək istəyirəm, Üstad kalbası səslərin bütün çeşidlərinə, Pəriz kalbasası, Çaynaya, Toyuq kalbasası, Lübiçirskaya həvəskar və digərləri. Üstəlik də Üstad kalbası səslərinin Qafqaz səsləri var ki, çox ləzzətlidir, çox dadlıdır. Səhər qəhvaltısında Qafqaz səsləri, yanında xardal, yanında 2 dilim kəpəkli yulaflı çörək və bir fincan qəhvə son dərəcə ləzzətli olur. Təşəkkürlər baş sponsorumuz Üstad kalbası səslərinə. Bütün marketlərdə var. Alın, yeyin, nuş olsun. İstəyin, deyin, Yusif belə dedi. Və Helen Harper bezləri. Deməli belə. Mənim əgər bu 5 dənə nəvəm yox, artıq birini çıxaxı, yox, ikisini çıxıram, artıq 3 dənəsi bundan istifadə edirlərsə, deməli, doğru düzgün seçimi, valla bizimkilər ediblər, siz də edirsiniz. Çünki Helen Harper bezləri bütün balaca balaların qayğısına qalır, tərkib aloe ekstraktlıdır və bu yüzden bizim balaca balalarımızın zərif incə dərisini qoruyur. Çünki balaca balalarımız da Helen Harper bezləri tərəfindən əhatə olunublarsa, deməli, Helen Harper bezləri ilə onlar gecəni rahat yatacaqlar. Gündüzləriniz rahat oynayacaqlar, əyləniləcəklər və siz xanımlar da, analar da, qadınlar da öz işlərinizi, digərin öz məişət işlərinizi asanlıqla davam edəcək. Çünki Helen Harper bezləri sizin balaca balalarınızın qayğısına qalacaq, onlarla bərabər olacaq və təşəkkürlər Helen Harper bezləri. Daha sonra isə yazla solunuşqa məhsulları. Mədə bağırsaq traktına son dərəcə müsbət təsir bağışlayır yazla solunuşqa məhsulları və onların içində biriz tərkibləri, yəni vitaminlər və minerallarla zəngindir və burada 4-5-7 nömrələr üstündə nömrələnmiş yazla solunuşqa məhsullarının 4 nə deməkdir? Bu da tərkibində 4 dənəli paxlalı bitkilərin olmasına dəlalət edir ki, bunların içində arpa ola bilər, şovdar, buğda, yulaf, darı, qarabaşaq və digərləri. Bu yüzdənin 4-ün içində 4 dənəli paxlalı bitkilər var. 5-in içində 5 dənəli paxlalı bitkilər, 7-də isə 7 dənəli paxlalı bitkilər var. O ki, qaldı digər çeşidlərində albalı var, almalı var, gavalısı var, yəni qarşı qurusu olanı var və digərləri var. Və mədə bağırsaq traktında müsbət təsir göstərdiyindən dietaya riayət edən insanlar üçün yazla solunuşqa məhsulları çox faydalı, çox lazımlıdır. Allah düşkünləri, rica edərdim operatorlarımızdan. Allah düşkünləri da sizin mətbəxinizdə cürbəcür bişintilərdə sizin karınıza gələcək. Nə istəyirsiniz, bişirə bilərsiniz Allah düşkünləri ilə. O ki, qaldı yazsa soluşqa məhsullarının yox. Ya Allah düşkünlərindən bunların içində kekslər üçün, alacılar üçün, blinçiklər üçün olanları var ki, bunlardan bol-bol istədiyiniz blinçikləri, keksləri, piroqları, pirojaları, ponçikləri bişirə bilərsiniz. Ən əsas budur ki, bunları artıq heç də qatmaq lazım deyil. Su ya da süt qataraq artıq sizin daha doğrusu bişirəcəyiniz o bişintinin məmulatı, yəni xəmiri hazır olur. Bu yüzden çok asanlıkla Allah düşkünlər sayesinde istediğiniz bişintiler pişirə bilərsiniz. Hazır res bağlanır reklamlara. Reklamdan sonra daha maraqlı olacak kanalı çevirmeyin. Milli sərvətimiz olan muğam ondan sonra da Qoşaq Əsgərov, Sima Reymanova, Mütəllim Dəmirov, Səbinə Ərəbli və Elnur Zeynalovdan əsr sənət nümayişi. Möhtəşəm ifalar, maraqlı söhbətlər. Birazdan ondan sonra da. Thank you.
mənim ey etmişəm eşqimi bundan necə yar mənim bulsan bir elə yox qəlbimə eşqim ruhman sal öldürür bu yar mənim Tövçe bir cana ezizim Tövçe bir cana ezizim ki cefadır bu bela Bildim nöş bu güne saldım ehbaren beni Özünü Oxşadı bəl yara mənim Çəkdirməstəm Dəxi yandırma o eşqində Dəxi yandırma o eşqində yanan Narə mənim bin sabadın can Almağa qəsdim varsa O mənəm bir dəfəli çək gözəlim Narə mənim Bravo. Ay halal olsun. Ay müəllim, həqiqətən də çox bəyəndim. Çox bəyəndim. Yəni doğrudan da müəllimin ifası doğrudan da mən bayaq da dedim və deyirəm də istərsəməs məktəb özünü göstərir. Məktəb özünü göstərir. Yox, hər dəfə qəşəng oxuyur. Qəşəng oxuyur. Sağ ol Yusuf müəllim. Çox bəyəndim. Çox bəyəndim. Hazırda əsas tamaşaçılar bilirsiniz ki, ondan sonra verilişində Beləcə, avtoqr rubrikası var ki, bu avtoqr rubrikasında biz sizə sevilən və bəlkə də illər bundan əvvəl dövlət televiziyasından hər zaman seyr etdiyimiz o dirəm aktrisalarımızın yəni, özəl həyatlarını, onların sənətlərini ekrana gətiririk və bu dəfə də sizə, əziz tamaşaçılar, ötən ilin son gecə stilə tamaşasının dilarəsi olan Svetlana xanım Vaidova haqqında bir sıra yenə də deyədim, xoş görüntüləri etdik və hazırda onun şəxsi həyatı ilə bağlı bir sıra məlumatları gəlin elə Svetlana xanımın öz dilindən eşidək. Yoldaşım teatr işləməyə gəldi, səs rejissoru idi.
belə tanış olduq, bəyəndik bir-birimizi. Baldızımla Gülşən Qurbanovun anası bir yerdə işləyirdilər. Baldızım soruşdu, kimdir, nədir, nəçidir. Onlar danışdılar, hər halda təriflədilər. Belə tanış olduq, razılaşdıq, toyumuz oldu. Bir-birimizi istəyib, bir-birimizi sevib ailə qurmuşuq. Çox mehribanıq, bir-birimizi başa düşürük. Gəlinlik paltarında geyinmişik, toyu da eləmişik. İndi yeganə evad olmuyor. Amma problem də olmuyor bu barədə. İndi uşaq da qismətdir. Çox istərdik olsun. İndi olmamağını indi biz onu bir şərt kimi qoyub ailə dağılmağa, ya belə bir-birimizi qınamağa belə bir heç fikir də olmayıb. Mən demirəm ki, məsəl üçün evlad istəməzdim. Hə, bu hər qadının arzusudur ki, evladı olsun. İndi qismətdə də bəxti olmadı. Bizim elə qardaş, bacı, qeydin, balcım uşaqları elə öz uşaqlarımızdır. İstəyirdim ki, gedim götürüm uşaq. Nəticə sonra risk eləmədim, götürmədim. Əlbəttə, hər bir ailədə arzu var ki, uşaq olsun. Amma mənim öz belə öz daxili bir fəlsəfəm var ki, Allah Taala verən paydır uşaq. Hər qadın istəyir ki, evladı olsun, uşaqları, nəvələri olsun. Heç kim evladın həsədlə baxmamışam. Hər kəsin evladı özünə qismət olsun. Mən istərdim ki, öz evladım olsun, mənim tərbiyəm olsun. Əziz tamaşaçılar, ondan sonra verilişinin avtoqu rubrikasının Bu həftəki qəhrəmanı Svetlana xanım Vahidov olacaq və Svetlana xanım, biz sizin yolunuzu həftənin cümə günü gözləyirik. Gəlin bir daha bizi beləcə o 70-ci illərdə sevə-sevə Dövlət Televiziyasını seyr etdiyimiz ötən ilin son gecəsi teletamaşasının o deyərdim Dilarəsi bizə öz keçmiş xatirələri ilə, ən yaxşı rolları ilə bizimlə bölüşsün. Sevə-sevə sizi yolunuzu gözləyirik həftənin cümə günü, yəni sabah biri gün saat elə 11 radələrində yolunuzu gözləyirik, ondan sonra verilişində. Hazırda isə Qoçaq Əsgərovdan bir mahnı sovqatı. Və Yusuf müəllim, icazənizlə mən musiqiçilərimi təqdim etmək istəyirəm. Tarda mənim müşahidə edir Şəhriyar İmanov və kamançada Elnur Mukaylov və nağara ifaçısında yeni Fəxri adından təltif olunmuş əməkdar artisti, Respublikanın əməkdar artisti Kamran Kərimov. Sevə-sevə, gəl bu mikrofonu lütfən. Aha. Çiçəkli bağlar, çiçəkli bağlar
Təşəkkür edirəm. Vaxtımız çox məhduddur. Gəlin Elnurdan bir mahnı eşidək. Çünki Elnurun da ifası qalıb. Çünki Səbinə xanım da bir mahnı ifa etməlidir. Hazırda gəlin. Mən bu gün repertuardan biraz kənara çıxacağam amma. Hər halda pop olmayacaq Elnur. Pop olacaq. Some more.
Təşəkkür edirəm Elnur. Və ondan sonra verilişi burada sona bitirir əziz tamaşaçılar. Özəl təşəkkürlərim olacaq. Studiyamızı gözəl bəzədiklərinə görə Banu Servis dərin təşəkkürümü bildirmək istəyirəm ki, bu cür özəl bir tərzdə bugünkü studiyamızı bəzədilər. Edelweiss Gül Salonu, sizə dərin təşəkkürlərim. Çünki hər zaman özəl çiçəklərinizlə bizim ürəyimizi fəthedirsiniz. Və Bakı, Köhnə Bakı ansamblı təşəkkür edirəm Əhliman sizə. Çox sağ olun, əliniz var olsun. Və bizim verilişimizi hər zaman işıqlandıran ATV.az saytı, Gecəaz saytı, Lentaz, Milliaz və digər saytlar hər zaman ondan sonra verilişi işıqlandırırsınız. Buna görə təşəkkürlər. Qonaqlarımıza təşəkkür edirəm. Səminə xanım sizə təşəkkür edirəm. Simara xanım sizə təşəkkür. Elnur sənə təşəkkür. Mütəllim bəy sizə təşəkkür və ən sonda mənə oradan tələsdirirlər. Və Qoşaq bəy sizə təşəkkür edirəm. Ən böyük təşəkkürüm sizədir və Səbinə xanımdan bir mahnı gələcək bu dəqiqə və bununla vidalaşıram sizinlə. Çox sağ olun. Mən bir dənə söz demək istəyirəm. Buyur. Bu mahnı bir çox ifaçılar ifa eləyib. Mən də yeni nəfəs vermişəm. İnşallah bəyənirlər. Danılcı ansamblı ilə. Yusif bəy çox üzr istəyirəm. Buyur. Düşer ya da, herden düşer ya da.